Salamünaleyküm əziz dostlar. Hal-hazırda hər kəsin maraq elədiyi imzalanan sülh müqaviləsində Qazax bölgəsinin 7 kəndinin Azərbaycana qaytarılması məsələsidir. Bilirsiniz ki, Azərbaycan həmin müqavilə mətnini paylaşmayıb tam olaraq. Yalnız Rusiyadan götürdüyü mətni paylaşıb. Rusiyadan götürdüyü mətnində birinci günündə ümumilikdə Qazağın 7 kəndi qaytarılsın deyə bir ad hallanırdı. Ancaq sonraki sabahsı paylaşılan mətndə həmin mövzu Qazaq söhbəti aradan qalxdı. Yəni Qazaq bölgəsinin kəndləri qaytarılsın mövzusu müqavilə elanından çıxardıldı. Bilmirəm bunun mənası nə idi? Qazağı bu 7 kəndini tam qaytarmamaq söhbətidir, yoxsa tamamilə mi bu söhbət aradan qalxdı? Ancaq onu sizə deyim ki, Qazağın bu kəndləri, baxın bu biri yuxarı Əsvara deyilən kənddir. Burada iki kənd var, Barxudarı, Sofulu kəndləri var. Bunlar anklavdılar. Bunların qaytarılması üçün çox ciddi danışıqlar getməlidir. Burada yol məsələsi var, Erməniyə verilmiş ərazidən keçən yol məsələsi var, bu kəndləri bağlanmaq məsələsi. Yuxarı Əsvarada da yenə yol məsələsi var. Bu kəndi Azərbaycanın böyük hissəsində birləşdirilmək məsələsi var. Ondan başqa Bala Cəfərli istiqamətində Azərbaycana gələn yol elə bir şəkilə düşüb ki, erməninin sərhədi necə ki Zəngilan tərəfdə erməninin yolu bizim ərazi ilə çarpışır. Elə də Qazağın Sofulu, Barxudarı, Bala Cəfərliyə gələn yolu erməni sərhədindən toqqaşır. Bu gördüyünüz qalın yoldur və bu nəzik sərhəddir. Yəni demarkasiya olunarsa Bala Cəfərliyə gələn tək bir yol erməninin nəzarətinə keçir. Başqa Qazax bölgəsində bir gəliz məsələsi nədir? Bu gördüyünüz bu üç bucaq çıxıntı varmı? Bu üç bucaq çıxıntı 80-ci illərdə Azərbaycandan qopardılıb erməniyə verilən yerlərdir. Bu yerlərdə ermənilər şöytəli bağ əkirdilər. Məsəl üçün Məzəmə, Quşçu ayırma, Bağanisa, aşağı Əsvarıya, yuxarı Əsvarıya keçəndə əhali erməninin arasından keçən bu yolla keçirdi. Elə bir problem olmurdu, heç yoxlama da olmurdu. Bəzən də Ermənistana gedən əsas yoldan kənar yoxlanılmayan, biraz da polisin gözündən uzaq olan bir yollar olurdu bunlar Ermənistana getmək üçün əhalini. Və hal-hazırda əgər demarkasiya olarsa, yəni hər erməni və Azərbaycan respublikaları öz torpaqlarına sahib olarsa, bu gördüyünüz yerin tam ucu Odun Dağı deyilən yüksəkliyə bağlanır. Baxırsınız mı? Tam erməniyə bu Odun Dağının yüksəkliyini verməli olacaq. Odun Dağının yüksəkliyini vermək də nə deməkdir? Sizə mən bunun bir incəliyini deyim. Baxın, bu həmin erməniyə ayrılıb verilən ərazidir. Məzəmə gedən yol və bütün yollar həmin ərazidən keçir və üstəlik də mühüm olan Odun Dağı zirvəsində erməniyə yer vermiş olacaq. Odun Dağının indi həmin təpəsindən baxın haralar necə görünür. Gördüyünüz bu Odun Dağının təpəsidir. Bu yerdən erməni ərazilərinin ən yüksək yerlərini müşahidə eləmək olur. Hətta atəş altında da saxlamaq olur. Başqa bir tərəfə baxaq həmin yerdən. Baxın, bu Odun Dağının təpəsindən Ermənistan ərazisi müşahidə olunur. Buradan baxarıqsa bizim yuxarı Əsvara rahatlıqla müşahidə olunur. Erməninin yolları müşahidə olunur. Çox mühüm ərazilər müşahidə olunur buradan. Baxın, bütün Ermənistan ərazisinin dərinliyinə kimi həmin Odun Dağının başından müşahidə olunur. Bu bizim avantajdır. Bizə Odun Dağının verdiyi qazancdır. İndi əgər ki bu yerin bu dikində ermənilərə adi bir kamera yeri versək, onda təsəvvürünüzə gətirin ki, kameranın gücünə aslı olaraq bu Qafqaz dağlarıdır, Şəki tərəfdir, Zaqatala tərəfdir, bu tərəflərdə Şəmkir tərəfdir, bu biri tərəflər Gürcüstan tərəfdir və bu yerdə yerləşən bir balaca kamera nə qədər əraziləri burada müşahidə altında saxlayır. Ona görə bu yerlərdən çox maraqlı bir mövzular ola bilər ərazi bölüşümünə aid. Bizim isə
həmin yerlərdən erməninin çox mühüm bir yolu var. Ermənistan ərazisinin Gürcüstanla əlaqələndirən yol Azərbaycana məxsus ərazidən keçir. Baxırsınız mı, bu üç bucağı da Azərbaycan ərazisindir. Bir yol var ki, bütün Ermənistanın yaxın tərəfləri bu yolla əlaqə saxlayır. Bu yol hətta Gürcüstanla əlaqə saxlayır. Strateji bir yoldur. Mən sizə həmin yolun keçdiyi əraziyi göstərim. Baxın, bu yoldur. Gürcüstandan gəlir. Bizim aşağı Əsbaran ərazisindən keçir. Bu yerdən gəlir. İcvana, Dilcana, bu tərəfdən isə Tavuş bölgəsinə, bizim Tovuzlu Axtafa bölgəsindən sərhəd olan yerlərə, kəndlərə paylaşan bir yoldur. Çox önəmli bir yoldur. O önəmli yolun dəyərli bir hissəsi, bu hissəsi Azərbaycanın ərazisinə düşür. Baxın, bu həmin ərazi yol Azərbaycan ərazisinə düşür. Yəni, burada böyük bir danışıqlar getməlidir, razılaşma getməlidir. Ki, əgər biz o strateji Odun dağının strateji bu üç bucağını almaq istəsək, onda yəqin ki, ermənilərə bu üç bucağı verməyə məcbur olacaq. Erməni kəndlərinə də gedən burada bir yol var. Ya da əgər bu həqiqətən erməni kapitulyasiyasında tam məğlubiyyəti boynuna almış bir vəziyyətidirsə, onda Azərbaycan onlara heç nə vermədən onlar bizim ərazilərimizi qaytarmalıdır. İnşallah kapitulyasiya şərtləri erməninin bizdə olan ərazilərin hamısı bizə qalır və üstəgəl bütün Azərbaycanın ermənində işğalda qalmış torpaqları bizə keçir. Əgər şərt belə olsa, onda Odun dağı da bizdə qalır. Məzəmə gedən mühüm yol da bizdə qalır. Burada başqa Balacəhərliyə gedən yol da bizdə qalır. Çünki hal-hazırda bizim ordumuz irəli çəkilib. Bax, bu yerlərdə yerləşir ordumuz. Bax, belə. Sağ olun. Salamət qalın.